Maqnitli lövhəmi yenə video mərkəzində qoymuşam. Çünki bugünkü vəsaitlərim maqnitli vəsaitlərdir. Çox sevilir, çox rəğbət görülür. Bu dəfəki maqnitli vəsaitlərimi ingilis dili müəlliməsi üçün hazırlamışam. Belə gözəl, baxın. Çox qəşəng, böyük ölçüdə və bədən üzvləri adlı vəsaitdir bu. Bədən üzvləri hər birinin hissələri verilib və hər bir hissənin də adını uşaq seçib altında yerləşdirə bilər. Məsələn, bu cür, yəni böyük ölçüdü, qəşəng böyük lövhələrdə istifadə edə biləcəksiniz. Böyük lövhələrdə istifadə edə biləcəyiniz bir vəsaitdir. Digər hissələrini də göstərim. Belə bu cür digər hissələrdə oradadır, baxın. Çox gözəl. Yəni belə bu cür istifadə edə bilərsiniz. Və yanaq, qulaq və s. Hər biri burada yerləşib. Bütün bədən üzvləri burada yerləşib.